Ermənistan 2044-cü ilə qədər Gümrüdə yerləşən 102-ci Rusiya hərbi bazasından birtərəfli qaydada imtina edə bilməyəcək. Bu barədə Rusiya mətbuatında məlumat verilib. Bildirilib ki, bu iki ölkə arasında Ermənistan ərazisində Rusiya hərbi bazası haqqında 1995-ci ildə imzalanan sazişi tədqiq etdikdən sonra məlum olub. Xəbəri Dövlət Dumasının Müdafiə Komitəsinin sədri müavini Yuri Svetkində təsdiqləyib. Müvafiq sənəddənin 27-ci maddəsində deyilir: "Rusiya Federasiyası ilə Ermənistan Respublikası arasında bağlanmış müqaviləyə əsasən, müqavilənin müddəti onun bitməsinə 6 ay qalmış tərəflərdən birinin ona xitan vermək niyyəti barədə məlumat vermədiyi təqdirdə avtomatik olaraq növbəti 5 illik müddətə uzadılır." Müqavilənin müddəalarına tərəflərdən birinin təşəbbüsü və qarşılıqlı razılaşma əsasında yenidən baxıla bilər. Lakin Rusiya və Ermənistanın keçmiş prezidentləri Dmitriy Medvedev və Ser Sarkisyanın 2010-cu ildə imzaladığı Rusiya bazası haqqında müqavilənin 5 saylı protokoluna əsasən onun Ermənistan ərazisində yerləşmə müddəti 2044-cü ilə qədər uzadılıb deyə Dövlət Dumasının Müdafiə Komitəsinin sədri müavini Yuri Shvıtkin açıqlama verib. Xatırladakı Ermənistanın baş naziri Nikol Paşinyan Wall Street jurnalına müsahibəsində Rusiya hərbi bazalarının ölkədə fəaliyyətinin davam etməsində heç bir üstünlük görmədiyini açıqlayıb. Əlavə edib ki, Rusiya müttəfiqlik öhdəliklərini yerinə yetirmədiyi üçün İrəvan yeni tərəfdaşlara axtarışındadır.